Salam əziz izləyicilər, bugünlərin piyanino təsvirli tortu hazırlayacağıq. Əvvəlcə kremi hazırlayırıq, qazana 10% və yaxud 20% 500 ml qaymaq əlavə edirik. 2 yemək qaşığı yarım mısır nişastası, 1 stəkan şəkər tozu, stəkan ölçüsü 125 ml-dir, 1 paket vanil. Qarışdırırıq, qazın üzərində qatlaşana kimi bişiririk. Bişdikdən sonra 30 qram kere yağı əlavə edirik, qarışdırırıq, başqa bir qaba boşaldırıq, üzərini strejlə örtüb, soyduqdan sonra soyducuya qoyuruq. İndi isə xəmirə hazırlayırıq. Qaba 250 qram un, 200 qram şəkər tozu, 1 çay qaşığı çay sodası, 1 çimdik duz, 1 paket vanil, 1 paket kabartma tozu əlavə edib qarışdırırıq. 3 yumurta əlavə edirik, 120 ml duru yağ, qarışdırırıq. Stakana 2 yemək qaşığı yarım kakao əlavə elədik, 200 ml isti su qarışdırırıq. Tam açılmalıdır. Xəmirin üzərinə əlavə edirik, yaxşıca qarışdırırıq. Xəmirimiz hazırdır, bişirmə qabını əlavə edirik. Tavanın diametri 28 cm-dir. Qabaqcadan qızdırılmış 180 dərəcəli sobada 30-40 dəqiqə bişiririk. Bu yenə də sizin sobanızdan asılıdır. Xəmrimiz hazırdır. Soyduqdan sonra ikisini ayırırıq. Qıraqlarını kəsirik, un talına gətiririk. Tortu yığmağa başlayırıq. Kəsdiyimiz birinci xəmiri qoyuruq. Südlə isladırıq. Kremin yarısını bura çəkirik. Hətta yarısından biraz az. İkinci xəmiri yerləşdiririk. Südlə isladırıq. Qalan kremi hər bir tərəfinə çəkirik. Untu ilə bəzəyirik kənarlarını. Orta hissəsinə kinder şokoladından qoyuruq. Krem rəngində tapmadıq. Siz tapsız daha yaxşı olar. Və onun da üzərinə tünd kinder şokoladından ikiyə bölünmüş bu formada qoyuruq. Bu da bizim tortumuz, piyanino təsvirli. Çox da gözəl görünüşü var, dadı da ləzzətlidir. Siz də hazırlayın, nuş olsun. Videonu izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun, Allaha əmanət olun.